Yağ çok önemli bir qida maddəsidir. Yəni o türdə deyək ki, biz yağ işlətməyək, tüketməyək və sağlam bir həyatımız olsun. Yəni mütləq biz yağı tüketməliyik. Amma yağlarda az miqdarda yüksək səviyyədə enerji var. Ona görə də ki, bizim bədənimiz tərcih edir. Yəni o işlətməyən enerjini yağ şəklində bizim bədəndə işlətsin. Yəni siz fərz buyurun, əgər bu arada istəsə, diğer enerji maddelerine mesela karbonhidratlardan ya protein, zeolan maddesini bizim bedenimize yağ unvanında eşlensin, bizim çekimiz bunun iki katı olabilirdi. Pes çünkü az miqdarda yuxarı enerjini Yani o artık qoruyabilir. gelen kalorini Bəli. daha uygundur ki yağ şeklinde bedende qurusun. Qorusun. Yani her giremde yağın 9 kilokalori enerjisi vardı. Ama Çok yukarı. karbonhidratlarda her gramda 4 kilo kaloriydi. Zural maddelerde her gramda 5, 4 kilo kaloriydi. Yani 5 kilo kaloriydi ama 1 kilo kalori onun tüketmesine sarf olunur. O Sərf yüzden olunur. sonunda bizim bedenimize 4 kilo kalori yetişir. Ona göre yürük, biraz iki kattan yukarı bu bizim Bəli. yani karbonhidratlara göre, zural maddelere göre bizim bedenimize enerji yetirir. Yağ bizim bədənimizdə çoxlu önəmli rolları vardır. Yəni bizim içəri orqanlarımızın ətrafında onları sərin saxlamaq üçün və onları yəni qorumaq üçün yağ ehtiyac var. Siz, ürəyimizin ətrafında yağ var, Yani bir qat bağırsaqların pərdə bəli. kimi onun ətrafında Onun yağ var. təzyiq qarşısında onları qoruyur. Bağırsaqlarımızın ətrafında yağ var. Yağ bizim bədəndə bəzi hormonları da ifraz edir. Cinsel hormonlar, esteroid hormonları bizim bədəndə yağ Elədir. şəklində ifraz olunur. Və o taraftan bizim omurqamızda, beynimizdə, əsəb sistemimizdə və Hüceyrələri. hüceyrələrimizin ətrafında yağ vardır. Bəs yağ, mütləq biz yağı bədənimizə yetirməliyik və tüketməliyik. Amma bu arada nə sorun var ki, yağ bizə zərər verə bilir? Bir dediğim kadar yağ bizim bedenimize çoklu enerji getirir. Pes eğer biz yağları çok tüketsek o taraftan bizi kökeltecekti. Yani az miqdarda yüksek seviyede bize enerji getirecekti. Bu arada bir örnek vereyim size. Bir livan tərəvəzlərdə, yani Bəli. bir livan dolu doğranmış tərəvəz siz nəzərdə alın. Bunun en yüksek miqdarı 25 kilo kalori enerjisi vardır. Bəli, ən çoxu. En çok. Ama bir çay kaşığında yağ, yani bir livana göre bir çay kaşığında yağ Bunu 45 kilo müqayisə kalori. elədik də bir stəkanla bir Ben çay bir qaşığını nə 45 qədər? kilo kalori bir çay kaşığında yağda enerji vardır. Siz eğer bir gün mesela bir saat yol yeriseniz, yani bir normal bir hızda, çok da hızlı da yok, 120 kilo kalori, 130 kilo kalori enerji tüketeceksiniz. Yani 3 çay kaşığı, 4 çay kaşığı yağda siz bir saat kadar enerji demeli Xərcləyirik. xərcləyirik. Ve görürük ki, biz yol yerimiyoruz. Bizim elə maşına minib avtobuda bilib gecirik diye o yan bu yana Bəli. evde de bir çalışma, bir xası bir ortamız Yəni yok diye aktivite iş yoxdur, başında da bəli. deməli bilgisayarla bir şeyler de çalışırıq. Ve o yüzden de ki az tüketirik, yağ da yemeği deməli yemeli edirik, dadlı edirik ve Bəli. yağsız yemek deməli çok adamlara yoktu. Çünkü yağın içinde hem dad ve hem ətir məhbus olunur. Ona göre biz yemeklerimiz için yağ artanda onları Daha tatlı ləzzət. edir ve ətin geçeydir. Yəni o ədviyyat ki biz xoraya əlavə eləyirik, Bəli. yaxud pilavın o gözəl İran pilavı, şimalda yetişən o gözəl ətirli pilavın ətri, o qoxusu, o dadı daha çox o yağ vasitəsilə Bəli. demək bizə çatır və biz o yüzden de ləzzət alırıq. Can bilən, siz sözlərinizdən belə mən başa düşürəm ki, bəlkə də əsas məsələ bizim həyat tərzimizin dəyişməsindədir. Bəli. Yəni çünki mən çox yaxşı biz tamaşaçılarımız da yəqin təsdiq eləyərlər ki,
keçmişdə bizim nənələrimiz daha çox kərə yağı belə gözəl, bolluca, böyük küplərdə saxlayırdılar və o kərə yağından, hətta çoxlara o yağdan çörəklərinin arasına qoyub Bəli. Yeyirdilər rahatlıqla. Heç bir problemlə yaranmırdı. Əsələn, bir məsəl vardı, deyə çörəyin yağa batırır, yəni çox zəngin bir insandı və çox dəyərli bir maddə sayılırdı. Bir şey sorun orada oldu ki, yani bu arada yani önceden bir heyvani yağ, sarı yağ var idi. Sonradan yani gelişmeler bahis oldu ki bu arada diğer dendüşlerden de yağ çekilsin ve ucuz miqdarda bizim evlerimize yetişti. Bitkisel yağlar geldi bizim evlerimize çatdı ve ucuz miqdarda. Yani yağ önceden çok bahalı bir şey olurdu. Ama ucuz şekilde bizim evlerimize geldi. O taraftan da yani hayat tarzımıza değişirdi. Her şeyi ne makineler görür. Paltar yuğan, toz soran, demeli Maşın var. Yani, bakkala da maşınla gedirir. Yani önceden belki bir günde 15 kilometre kadar, 20 kilometre bir nefer yol yedirdi. Ve o yüzden bu enerji istirdi. Havalar çok soğuk idi, beden enerji istirdi. Demek çobanlar isti saklama. Bəli, çobanlar yağı çöreğe yağa batırardılar, yerdiler, kızışsınlar ve enerjileri olsun. Ama indi hem havalar kızışıp hem makineler vardı. Bizim işlerimizi demeli makineler görürdü. İnsanlar tembelleşir. Tembelleşip de yol yerimirler, idman eləmirlər ve ya bu arada da demeli xob yağ da yiyirsə. Yağın nə günahı var bu məsələdə? Əsas məsələ, əsas günah bizdə.